Quba rayon polis şöbəsinin əməkdaşları gecə saatlarında şəhər ərazisində xidmət aparan zaman rayonun Qaraçay kənd ərazisində sanitariya epidemioloji normaları pozaraq fəaliyyət göstərən kafe aşkar ediblər. Şöbə əməkdaşları tərəfindən dərhal obyektin fəaliyyəti dayandırılıb. Qanunvericiliyə uyğun olaraq obyekti işlədən İlqar Ağarzayev və orada olan 4 nəfər şəxs inzibati qaydada məsuliyyətə cəlb olunublar. Qaydaları pozan şəxslərlə bir daha profilaktiki söhbətlər aparılıb və karantin qaydalarını əməl etmələrinin vacibliyi çatdırılıb.